Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Ceyhun Bayramovla Ararat Mirzayanın mayın 10-da Qazaxıstanın Almatı şəhərində görüşəcəyi gözlənilir. Görüşün gündəliyi ilə bağlı hələlik tam məlumat yoxdur. Azərbaycan tərəfi bu məsələdə susur. Ermənistan Xarici İşlər Nazirliyi isə yerli mediaya açıqlayıb ki, gündəlikdəki məsələlər öhdəliklərin təsdiqi, regional nəqliyyat infrastrukturu və ticarət marşrutlarının bərpasının müzakirəsindən ibarət olacaq. Azərbaycanda Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin üzvü Elman Nəsirov Turan İnformasiya Agentliyinə bildirib ki, iki ölkə arasında artıq çox mürəkkəb məsələlər həll olunub. O, Azərbaycanla Ermənistanın sülh müqaviləsi imzalanmasının bir addımlığında olduğunu deyib. Cənab Prezident İlham Əliyev prinsipal mövqe ortaya qoyub ki, bizə vasitəçi lazım deyil. Biz iki tərəfli münasibətlər formatına üstünlük veririk. Bu səbəbdən də heç kim vasitəçilik missiyası təklifini ortaya qoymağa cürət etmir. Bu, Azərbaycanın diplomatik qələbəsidir. Tərəflər sonuncu dəfə fevralda Berlində Almaniya Xarici İşlər Nazirinin vasitəsilə bir araya gəlmişdilər. Almatı görüşünü Berlindən fərqli edən bu dəfə iki ölkə arasında vasitəçinin olmamasıdır. Bayramovla Mirzayan Almatıya iki ölkə arasında sərhədlərin delimitasiya və demarkasiya prosesinin aprelin 19-da razılaşdırılması fonda gedirlər. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu isə Azalı Radiosuna bildirib ki, tərəflər arasında vasitəsiz görüş o qədər irəliyə bilər ki, növbəti görüşlər Bakı və Yerevanda keçirilə bilər. Lakin o, Almatı görüşündən böyük nəticələr gözləmədiyini deyib. Sərhədlərlə bağlı da danışıqlar bir müddət davam edəcək. Zəngəzur dəhlizi ilə bağlı da hələ ortaq məxrəcə gəlmək hələ çətindir. Amma indi kommunikasiya xəttlərinin açılmasına bağlı ümumi müddəalar sülh sazişinə və ya çərçivə sazişinə salına bilər. Almatı görüşünün əhəmiyyəti də bunda ola bilər. Deputat Elman Nəsirov da hesab edir ki, Almatıda kommunikasiyaların bərpası əsas diqqət mərkəzində olan məsələ olacaq. O, Almatıda bu istiqamətdə ciddi irəliləşlərin olacağını istisna etməyib. Millət vəkili həmçinin COP29 konferansına, yəni noyabr ayına qədər sülh sazişinin imzalana biləcəyini deyib. Bənzər mövqeni aprelin 23-də Azərbaycan prezidenti İlham Əliyev də Adam Universitetində çıxışı zamanı dilə gətirmişdi. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu isə hesab edir ki, vasitəsiz danışıqlar heç də hər kəsin ürəyincə deyil. Rusiya işarə vuran politoloq Moskvanın bununla təsir imkanlarını itirdiyini bildirib. Rusiya vasitəçi olanda hər iki tərəfə təsir etmək imkanı qazanır. Məsələn, görürsünüz, Rusiya neçə vaxtı deyir ki, xəritələr mənim arxivlərimdədir, gəlin mənim vasitəçimlə tələblərin müəyyənləşməsi danışılab. Amma görürsünüz, heç xəritəyə bugün ehtiyac yoxdur. Bunu da uğur saymaq olar ki, hər iki tərəf Rusiyanın vasitəçindən faktiki imtina ediblər. Yazıda səslənən fikirlərə Rusiyanın Azərbaycandakı səfirliyinə münasibət almaq mümkün olmayıb. Amma bu ölkə indiyə qədər bəyan edib ki, o Azərbaycan və Ermənistan arasında sülh prosesini dəstəkləyir. Azərbaycanla Ermənistan arasında konflikt 30 ildən çoxdur davam edir. 2020-ci ildə 44 günlük müharibədən sonra tərəflər Rusiya, ABŞ, Almaniya və digər ölkələrdə danışıqlar aparsalar da hələlik yekun nəticə əldə edə bilməyiblər. Hazırda iki ölkə arasında sərhədlərin delimitasiyası 1991-ci ildə qəbul olunmuş Almatı deklarasiyasına uyğun aparılır.